Hörmətli izləyicilər, mən Bioloji Təbabət Klinikasının üzvü və çənə cərrahı Abbasət doktor. Bugün sizlərlə üz və çənə nahiyəsində, o cümlədən boyun nahiyəsində olan qırışlar barədə danışacağıq. Üz qırışları, göz altı, göz üstü, alın və boyun qırışları bir neçə səbəbdən insanlarda yarana bilir. Səbəblərdən biri yaşın artması. Digər səbəblər çəki itkisi zamanı baş verə bilir. Bəzən dişlər itirildikdən sonra sifətin aşağı üçdə bir hissəsi aşağı düşə bilir. Və Bioloji Təbabət Klinikası olaraq biz burada bu qırışları əməliyyatla aradan götürürük. Və çox vaxt insanlarda belə bir təəssürat yaranır ki, üz qırışları, alın qırışları və s. qırışları əməliyyat etdirdikdə sanki düşünürlər ki, üzə loru dildə desək bıçaq dəyir. Əslində, biz üzdə, alında və boyunda heç bir kəsik aparmırıq. Yəni, görünməyən nahiyələrdən biz daxil oluruq və qırışları həll edirik. Buna el arasında üz gərilmə əməliyyatda deyirlər. Yəni, xəstələrdə müxtəlif göstərişlər olur. Bəzən göstəriş olur ki, bütün qırışlar həll olunsun. Bəzən alın qırışı, bəzən göz üstü qırış, göz altı qırış və s. Biz yüksək səviyyədə Bioloji Təbabət Klinikasında bu əməliyyatı icra edirik və çox gözəl də nəticələr əldə olunur.